Salam əziz izləyicilərim, bugün mən çox fərqli, çox dadlı toyuq yeməyi hazırlayacağım. Videolarımın davamı üçün bəyən düyməsini basıb, abunə olmağı unutmayın. Keçək hazırlanmasına, bunun üçün bizə lazımdır, haradasa bir 200 qram toyuq filəsi donmuş halda olmalıdır, 1 ədəd iri kartofdur, 2 ədəd yumurta, 3-4 xörək qaşığı duru yağdır, 2 xörək qaşığı undur. Toyuq əti mütləqdir əvvəlcədən yuyulub və dondurucuda saxlamaq lazımdır. Lazım olanda bu yeməyi tez bir zamanda ət donmuş da olsa bu cür yeməyi hazırlamaq olur. Rəndədən toyuq ətini də keçirdim, kartofu da bu cür keçirirəm. Kartofu da toyuğun üzərinə belə əlavə edirəm. Yumurtanı da buraya qarışdırıb, buraya əlavə edirəm. Hardasa bir xörək qaşığı yarım belə yağı buraya əlavə edirəm. Qalanını saxlayıram qızardan vaxt üçün. Bir çay qaşığı dolu duz əlavə elədim. Zövqə görə istədiyiniz ədviyyatı əlavə edə bilərsiniz. Bunları, ərzaqları belə qəşəng qarışdırıram. Tavaya yağ əlavə elədim və belə qarışımı bura əlavə edib, qaşıqla hər tərəfə bərabər belə yayıram. Üzərinə qapağı qoyuram belə və belə bişsin. Haradasa bir 10 dəqiqə belə qapaqla bişir. Və görürsünüz ki, kənarlarından biraz belə qızarır. Bu vaxtı çövürmək lazımdır. Ya bir boş qabla belə çövürürsünüz. Əks tərəfi də belə qəşəng qızarmalıdır. Yenə də qapağı yerləşdiririk. Qapaq da hər tərəfi yumuşaq içərisi qəşəng bişsin. Yeməyimiz tam hazırdır. Hər iki üzü qəşəng qızarıbdır. Hazırlanması çox rahatdır, tez bir zamanda çox da çox qəşəng dadlı alınır. Baxın, içərisi də çox gözəl bişibdir, siz də hazırlayın, nuş olsun. Videolarımın davamı üçün bəyən düyməsini basıb, abunə olmağı unutmayın.